Salam əziz izləyicilər və onbirlər. Bu gün buraxılış imtahanı olan şagirdlərə inşallah hamısına uğurlar diləyirəm və növbəti günlərdə, növbəti həftədə olan imtahanlara da hamıya uğurlar diləyirəm. Deməli bizim şagirdlərin belə deyim də həm sosial şəbəkələrdə paylaşdıqları suallar, həm 1-2 abonentlərin bizə göndərdiyi suallar yığıb e, istədim ki, nümunələri sizə izah edim ki, növbəti imtahanlara gedənlər mütləq bunlara oxşar suallar düşəcək, narahat olmayın və burada istifadə olunan mövzular mənim kanalımda mütləq var və izləməyiniz məsləhətdir ki, təkrar eləmiş olacaqsınız sadəcə Yəni istər bax loqarifma törəmə, silsilə, bərabərsizliklər, üstlü tənliklər və sarray vəsailə hamısı bir-bir videolar mənim kanalımda var. Yəni adını yazmaqla videonu tapa biləcəksiniz. Gəlin baxaq suallara. Deməli, ex = 1/6 ln 2x veriblər və törəmək istəyirlər. Törəmə mövzusundan bax bucür çox asan misal düşüb. Əvvəl törəməni tapırıq, sonra x-in yerinə 1/2 yazırıq ln x-in törəməsi nə idi? Gəlin yadımıza salaq. ln x-in törəməsi, şular, e, sadəcə 1/x idi. Amma burada mürəkkəb funksiyadır. Nədən bildik? Çünki x-in qarşısında həmsal işlə gəlir. Mürəkkəb funksiyanın da törəməsini tapanda, deməli əvvəlcə f e, ştrix x-i tapaq. Bunun üçün 1/6 e, sabit ədəddə qarşıda yazdıq. Elə 2x-in törəməsi 1/2x-dır. Niyə? Baq dedim. Və mürəkkəb funksiya olanda əlavə olaraq bax bu loqarifm 6 ifadənin də törəməsi, yəni bur 2 yazılır. Bur 2 yazılır. Biraz bunu sadələşdirsəm nə alınacaq? 2 ilə 2 ixtisar gedir. Qalır 1/6x. 1/6x. Və x-in yerinə nə qoyacaqsınız uşaqlar? 1/2. İndi müxtəlif variantlarda 1 2 sual gəlmişdi müxtəlif variantlarda. Məsələn, burada 6/1 də, də var idi, 4/1 də, də var idi və s. hələ bir sualda 1/2 yazılmışdı. Yəni bilirsiniz ki, variantlar həmişə bir-birinə yaxın olurlar. İndi 1/2 yazsaq 6 * 1/2 ixtisar gedir. Qalır burada 3/1. Deməcəbimiz elədir 3/1. İndi bu variant kiməsə düşmüşdüsə, kommentlərdə uşaqlar bildirə də bilərsiz. İkinci də haq silsilə düşmüşdü. İki sual gəldi mənə. Bir sualda bir az deməli burada şagird yaddımdan çıxıb nə yazdığına. Ona görə bu ikinci sual bunu dəqiq götürdük. Burada uşaqlar bu iki variant var, iki variant var. Bir bunları açmaqla məsləhət görülür ki, açmaqla necə? A3 A1 üstdə 2-dir. A4-ü A1 üsgel 3-dür və s. yazmaqla həll eləmək. Amma daha asan üsul var. Yəni imtahanda vaxt itirməmək lazımdır, bilirsiniz ki. A4 nəyə bərabərdir? Eyni uzaqlıqda olan e, hədlərin həndəsi ədədi ortasına. Deməli A3 üsgel A5 böl 2-yə bərabərdir. Onda A3-nə A5-in yerinə, bax A3-ü A5-i nə yaza bilərəm? 2 dənə A4 yaza bilərəm də. Deməli A3-nə A4-ün yerin, A5 yerinə, A5-in yerinə 2A4 yazdım. Üstə gəl burada da 1A4 var axı. A4 = 24. Bəli 3 dənə A4 = 24 və A4 = 8-ə. Səndən daha dördü istəyirdi 8. O, çox gözəl asan üsulla istifadə edib yaza bilərsiz. Bax belə bu cür sual. Dəyiyim kimi uşaqlar bu sualların çox hissəsini də sosial şəbəkələrdən tapmışam. Deyən ola bilər ki, bəli Yəni oxşar suallar çox digər müəllimlər də izahında oxşar sualların izahını görə bilərsiniz. Baxaq görək burada nə deyir. Burada bizə şərt verib x 4 və 10 aralığında yerləşir və bunun sadələşməsini istəyir. Şahlar, burada siz nəyi bilməlisiniz? Kök altında fikir verin ifadənin kvadratı olanda bu kvadratla kökün dərəcəsi ixtisar gedir, ixtisar gedir. Bilirsiniz ki, və x - 13 ə moduldan çıxır. Üstəgəl eləcə də bunu yazırıq. Yendirəm. Bunlar geniş şəkildə mənim kanalımdakı videolarda hamısı bir-bir izah olunur. Və bəs moduldan çıxardanda nə edirəm? Bu moduldan çıxardanda bu x-ın şərtinə baxıram. X harda yerləşir? 4-lə 10-un aralığında. Yəni mən burada 4-lə 10-un aralığında qiymət qoysam mənfi çıxacaq, yoxsa müsbət çıxacaq baxıram. Məsələn bir 6 götürüm də. 6 götürsən bura mənfi çıxacaq. Ona görə bunun mənfi ə, əksini çıxardıram. Əksini çıxardanda da uşaqlar sadəcə yerini dəyişib çıxartdıq. Üstəgəl də bəs bura baxıram. Burda isə 6 qoyanda müsbət çıxır. Yəni bunun özünü çıxartmış oluram. Sadəcə yer dəyişmə aparmam. X var islak gedir. Yerdə qalır 11. Sonra 4-cü sual bax belə bir sualdır. Burda da ə, deməli Çox asan bir yolla həll edə bilərsiz. Necə? Fikir verin, qüvətin əsasına şirə edin 2. Burada isə 8. Axı 8-i 2-yə gətirə bilərsiz. Necə gətirək? Deməli burdakı 2-ni hələ ki saxlayıram. 3x + 2, düzdürmü? Burada bəs 8-i necə yazıram? 8 bilirəm axı 2 üstü 3 deməkdir. Burada da x varsa, vuruldu elə də 2 üstü 3x = 320-yə. Nə-nə edə bilərəm bəs? İndi mən bunu ayıra bilərəm. Necə? Bu 2 üstü 3x vur 2 üstü 2 deməkdir də. Əsaslar eyni olub ki, qüvvətlər toplanıb. Onda 2 üstü 2 şəklində yaza bilərəm. üstəgəl 2 üstü 3x = 320 Mən bunu əslində qısa da yaza bilərəm. Niyə belə geniş yazmaq istəyirəm? Ola bilər ki, kiminsə bu mövzu yadından çıxar və sabahkı obyektiv imtahanlarda buna oxşar düşə bilər. Elə burdadaca baxıb nəsə yadında qalsın ki, oxşar düşəndə yaza bilsin. İndi fikir verin uşaqlar. Bu 4 deməkdir də 2 üstü 2 4 deməkdir. Deməli 4 dənə 2 üstü 3x burada da bir dənəsi var. Ümumiyyətlə neçə dənə elədi? 5 dənə elədi bərabərdir 320 və mən burada 320-ni əvvəlcə 5-ə bölürəm. Nə qalır? 2 üstü 3x bərabərdir 320-ni 5-ə böləndə nə düşür? 64 düşür. 64 düşür. Düz yazdım mı? Hə. İndi 2 üstü 3x bərabərdir 64-ə. 64 də 2 üstü 6 deməkdir axı. Deməli əsaslar Əsaslar eynidirsə, qüvvətlər də eyni olur. 3x = 6 və x = 2 tapmış oluruq. Növbəti suala baxaq. Trigonometriyadan düşüb, trigonometriyadan da asant forma düşüb, amma burada bir çevirməni bilməyiniz lazımdı. Necə? Fikir verin, sinus 34, sinus 56, sinus 64, sinus 26. Burda bir bucağı çevirib kosinusa yazmaq olar. Necə yazaq? Baxaq, məsələn sinus 34. Deməli sinus 34-ün yerinə kosinus 56 yaza bilərəm. Düzdürmü? Burda da sinus məsələn 64-dür. Sonra üstə gəl burda E, sinus 56 qalsın. E, amma sinus 26-nın yerinə e, cosinus 64 yaza bilərəm. Deməli bu hansı cəm düsturuna gəldi? Sinusların cəm düsturuna gəldi də. Sinus nəçi eləyir bu? 56 ilə 64-ün cəmi eləyir. O da eləyir sinus 120 dərəcə. Sinus 120 də e, Deməli cədvələ görə və yaxud da bunu çevirə bilərsiz kosinusa. Bu kosinus 30 deməkdir. O da deməli kök altında 3/2 verir bizə. Belə. Sonra kosinus 6x bərabərdir 2 tangens pi/8 / 1 - tangens kvadratı pi/8. Bu ifadələr bir-birinə bərabərdir, sağ uşaqlar. Bax, bu hissə var. Ha? Bu hissəni diqqət eləsəydiz, görəcəydiz ki, tangens 2 alfa-nın düsturudur. Yəni tangens 2 alfa nə deməkdir? Alfa-nı 2-yə vururam. İxtisar gedir, qalır pi böl 4. O da nəyə bərabərdir? 1-ə. Yəni kosinus 6x bərabərdir 1-dir. Kosinus nə vaxt 1-i nə vaxt da alır? 2 pi-də alır da, amma k ilə götürsək 2PK-da alır da, 2PK-dır. X = 2PK/6, yəni PK/3. 7-ci suala baxaq. 7-ci sual tənliklər sistemidir və çox asan, rahat üsulla, yəni toplama üsulundan istifadə etməklə həll oluna bilər. Bunun üçün yuxarı sıranı 2-yə vurmağınız kifayət edərdi. Çünki burada da 2x yaransın, mənfi müsbət bir-birini 0-a aparsın. Gəlin baxaq. Deməli, 2-yə vursaq bu sıranı nə alınır? 10y - 2x = -10 və aşağıda dəymədik, aşağıda dəymədik. 10 nə alınır? X-lar islaha gedir 0-a. Y-lar hesablananda eləyir 11y bərabərdir elə sabit ədədlər də sıfıra gedir. Deməli y bərabərdir 0 aldıqda y-ı da 0 aldıqsa gətirib burada yerinə yazsaq, yəni olur 0 + 2x = 10, 2x = 10 və x = 5. Onda tənliyimiz 5 və 0 cavabını almış olacaq. Burdakı sual isə deməli 1 silindr verilə və silindrin oturacağının e, diametri verilib bizə, oturacağın diametri. Bir də hündürlüyü verilib. Yan səthinin sahəsini istəyir. Deməli yan səthinin sahəsi necə tapılır ümumiyyətlə? S yan bərabərdir oturacağın perimetri vurulsun hündürlük olur da, düzdürmü? Oturacağın perimetri də p d düsturu ilə, p vurulsun d düsturu ilə istifadə olunur vurulsun h var. Ə d var əlimizdə hazır 2 kökdə 3 vur p. Deməli 2 kökdə 3 vur h2-dir və vur p. O da bərabərdir. Deməli 4 kökdə 3 p-yə. Bax belə s yan oldu belə. Başqa sualım hə var. Deməli bir sual da var. Deməli nə deyir? Çox asan sualdır, çox asan. Düzbucaqlının bir tərəfi, deməli düzbucaqlı var. Düzbucaqlının bir tərəfi 4 santimetrdir. Məsələn, bura 4 santimetrdir. Diqanalı isə 5-dir. Məsələn, bura olsun 5, tutaq ki 5-dir. Sizdən digər tərəfi istəyir də, yəni bax bu tərəfi istəyir. Bilirsiniz ki, düzbucaqlı hansı fiqurdur? Bucaqları düzbucaqlıdır, yəni 90 dərəcədir, düzqucaqdır. Onda Pifaqor teoremindən istifadə etsək, 5-in kvadratından 4-ün kvadratını çıxıb kök alsaq, bu tərəfi tapmış olacağıq. O da verir kök altında 9, o da verir 3. Yəni bu tərəf 3. Yəni bunu əslində əzbər bilənlər də artıq yazar ki, 5 4 3 üçbucaqdır da, düzbucaqlı üçbucaqdır. Üç Başqa onunsuz da variant yoxdur. Belə uşaqlar, indi növbəti suallar əlimə kəçsə, yenidən videolarda onları da izah etmiş olacağam. Sağ olun, hamıya bir də uğurlar diləyirəm.